Ermənistan kütləvi informasiya vasitələri yazır ki, artıq Rus sülhməramları Qazaxın 7 kəndini Azərbaycana qaytarır və bununla bağlı bir neçə kənddə boşaldılıb deyə erməni mənbələri yazır. Bu məsələ münasibətiniz və nəzərə alsaq ki, Azərbaycan kişi yəni bununla yekunlaşmır. Naxçıvanda ərazi var və digər ərazilər var. Azərbaycan nə etməlidir indiki bu məqamda? Təkidlə hərəkət eləməlidir Azərbaycan bu məsələlərdə. Çünki 10 noyabr razılaşmasında konkret şəkildə 7 rayonun, Qazaxın 7 rayonun geri qaytarılması ilə bağlı bənd var və Rusiya qarantdı ərazilərin geri qaytarılmasına və Ağdamla, Kəlbəcər, Laçınla bağlı razılaşma yerinə yetirildi. Yəni, böyük ərazi idi, Rusiyanın iştirakı ilə ərazilər geri qaytarıldı. Amma hər kəsi də Azərbaycan cəmiyyətində narahat edir, düşündürür ki, necə oldu ki, orada 7 kənd, yəni çox kiçik bir ərazidir o 3 rayonla müqayisədə, o kəndlər niyə geri qaytarılmır? Ümumiyyətlə, həmin ərazilərin Ermənistan tərəfindən 1990-cı il, 1992-ci illərdə işğalı deyək ki, hər bir əndazadan kənara çıxırdı ki, yəni Dağlıq Qarabağın inzibati hüdudlarından çox-çox uzaqda idi və həmişə də sual doğururdu ki, ermənilərin burada məqsədi nədən ibarətdir. Təbiidir ki, ermənilərin orada müəyyən maraqları var, müəyyən məqsədləri var, orada yol məsələsi var, orada deyək ki, neft kəmərinin keçməsi, neft xətti var və digər məsələlər var orada. O vəzifələrini yerinə yetirməyə çalışırdı Ermənistan. Amma da aydın bir məsələdir ki, həmin kəndlər Azərbaycana qaytarılmalıdır. Bunun Ermənistanla heç bir əlaqəsi yoxdur. Uzadırlar. Və siz də dediyiniz kimi, biz də izləyirik Ermənistan mətbuatında. Bu məsələ ilə bağlı çox geniş bir təlaş, təşviş, məlumatlar yayılır. Rusiya sülhməramlıları gəldi də iştirakı ilə Azərbaycanlılar da iştirak edirlər. Orada müəyyən ölçülər, çəkilişlər həyata keçirirlər və s. və ilə axır. O proses deməli başlayıbdır. Yəni, Azərbaycan tərəfi rəsmi məlumat verməyib tələ. Yəqin ki, o proses artıq başlayıbdır. Və bu məsələni də biz belə yanaşmalıyıq ki, həmin kəndlərin həm Azərbaycan ərazisi də qaytarılmalıdır, həm də Azərbaycan üçün çox böyük əhəmiyyəti var. Elə burdaca mən qeyd eləməliyəm ki, sənəddə, 10 noyabr sənədində kərki ilə bağlı məsələ yoxdur. Amma o məsələni də Azərbaycan gündəmə gətirməlidir. İlk işğal olunan Azərbaycanın ərazilərindən biridir və heç bir halda Ermənistanın tərkibində qalmamalıdır. Çünki o kənd anklav vəziyyətində idi, Ermənistan ərazisinə girmişdi. Amma Azərbaycanın torpağıdır və burada söhbət ondan gedir ki, istər-istəməz həm Azərbaycanın, həm Ermənistanın vasitəçilərin də istinad elədikləri yer Sovet dövrü dediyimiz dövrdəki xəritələrdir. Yəni, başqa bir mənbəyə istinad eləmək mümkün deyil. Hamı tərəfindən qəbul olunmuş xəritələrdir. Azərbaycan tərəfindən, Ermənistan tərəfindən də qəbul olunmuşdur. O xəritələrə istinad olunmalıdır. O xəritələrdə də Kərkid Azərbaycanın ərazisidir. Azərbaycanın Naxçıvan bölgəsinin tərkibindədir. Həm bu 7 kənd də Qazax rayonunun tərkibindədir. Və eyni zamanda Zəngəzur ərazisi ilə də bağlı ermənilər Sovet dövründə də deyək ki, qeyri-rəsmi qaydada Zəngəzurda Azərbaycan torpaqlarını zəbt eləmək işi ilə məşğuludurlar. Ondan başqa deyək ki, 1927-29-cu illərdə Azərbaycan, Ermənistan, Rusiya, Türkiyə arasındakı Qars müqaviləsi imzalanmışdı və o müqavilənin şərtləri 21-ci ildə imzalanmışdı. O müqavilənin şərtləri 1927-29-cu ildə Ermənistan və Rusiya tərəfindən kobud şəkildə pozuldu. Və həmin dəyəni Sovet dövrü idi, formal olaraq Zəngilanın tərkibində olan, yəni formal olaraq, real olaraq Zəngilanın tərkibində olan Nüvədin Mehri ərazisindəki kəndlərin əhalisindən formal olaraq ərizələr topladılar ki, güya onlar Zəngilana gedib gələ bilmirlər, uzaqdır və s. Onlar Ermənistanla əlaqə saxlamağa maraqlıdır. Amma əslində burada çox uzaq görən bir siyasət yeridir Rusiya ilə Ermənistan bir yerdə. Həmin əraziləri götürməklə Türkiyənin bölgəyə girişinin qarşısını alır. Bilirsiniz ki, Naxçıvanla İğdır arasındakı ərazini Türkiyə İranla dəyişdirdi əraziləri, ərazi dəyişdiyi oldu. İndi bəziləri deyirlər pulla oldu, amma əslində ərazi dəyişdiyi oldu və 11 kilometrlik Naxçıvandan İğdıra ərazi oldu və Türkiyənin Azərbaycan ərazi bir quru yoluna əlaqəsi idi.
Həmin prosesi eyni zamanda Zəngilan istiqamətində, Mehri Nüvədi istiqamətində Türkiyə həyata keçirmək istəyirdi ki, o ərazidən Azərbaycan ərazisiylə quru əlaqələr olsunlar. Onu başa düşərək İranla razılaşmaya gəlmək istəyirdi o məsələ ilə bağlı Türkiyə. Və razılıq da, ilkin razılıq da var idi. Amma onun qarşısını almaq üçün o dövrdə Rusiya və Ermənistan rəhbərliyi belə bir Rusiya tərəfindən o məktubları təşkil edilər ki, Ermənistana verilsin həmin ərazilər və o əraziləri qeyri-qanuni olaraq, yəni Qars müqaviləsini pozaraq götürdülər. Ondan sonraki dövrlərdə də Zəngəzur, yəni onlar hamısı Zəngəzur ərazisidir. Azərbaycan prezidenti o əraziləri Şərqi Zəngəzur adlandırdı çıxışlarında. Həmin ərazilərdən qeyri-rəsmi qaydada ermənilər addım-addım Azərbaycan torpaqlarını işğal ediblər və sonra da 1988-ci ildə başlayan işğal prosesində bir az irəli getdilər. İndi həmin ərazilər Sovet dövründəki xəritələrin Azərbaycana qaytarılır, yəni Zəngəzurdadır. Eyni zamanda burada da, Qazaxla bağlı da, həmin o 7 kəndin işğal olunması o kəndlərin içərisində 4 kənd, birbaşa Qazax rayonundan bitişikdir, bir yerdədir, tərkibindədir. Üç kənd anklav vəziyyətindədir. Yəni, Ermənistan ərazisində daxil olubdur. O kəndlər Bakudarlı ilə Sofulu bir istiqamətdə və yuxarı Əskipara da digər istiqamətdə anklav vəziyyətində Ermənistan tərkibində. Onlar Tavuş vilayəti deyirlər, əyaləti deyirlər. Yəni, o vaxta qədər orada üç rayon yerləşirdi. Dilicanıdır, Noyembiryanıdır. Bir də İncevan rayonları idi. Onları birləşdirib, bu 90-cı illərdə ermənilər bir Tavuş deyilən, Tovuz adını da yaxındır, yəqin oradan götürüblər. Bir vilayətin yaratdılar və həmin vilayətin ərazisidir, yəni belə baxanda. Və Qazağın əsas ərazisi ilə, tutaq ki, Barxudarlı və Sofulu bir tərəfdən və yuxarı Əskipara bir tərəfdən təxminən 1,5-2 kilometr olar Ermənistan ərazisidir. Yəni, oradan avtomobil maşın yolu işləyirdi. Sovet dövründə ona əhəmiyyət verilmirdi, yəni, bu Ermənistan ərazisidir, yoxsa yox. İndi anklav vəziyyətindir. Yəni, dörd tərəfdən o üç kənd Ermənistanın o torpaqları ilə əhatələnibdir və ermənilər də məqamdan istifadə edib ən azından o üç dənə kəndin ərazisini götürmək istəyirdilər ki, bu Ermənistanın daxilindədir, anklav vəziyyəti necə kərki ilə bağlı addım atmışlar ki, anklav vəziyyətindədir. Amma bu qanunla, xəritəyinin Azərbaycan ərazisidir, Azərbaycana daxil, Azərbaycan kəndləridir və azərbaycanlılar yaşayırdı. Ümumiyyətlə, o ərazilərin hamısı tarixən Azərbaycan ərazilər. Ermənilərin ora gəlişi yəni, çox sorunlar baş veribdir. Azərbaycan ərazisidir və Qazax sultanlığı vardı 15-ci əsrdən etibarən. Tarixdə bu öz əksini tapır Qazax sultanlığı idi. İndiki Qazax, Akstafa, Tovuz, Borçalının xeyli hissəsinin daxil olduğu, eyni zamanda indiki Qazax ərazisindən Sevan gölünə qədər, Sevan deyirlər bunlar, Göyçə gölünə qədər ərazilər Qazax sultanlığının tərkibində idi, mərkəzi də Qazax şəhəri idi. Onda belə başa düşürəm ki, siz qeyd edirsiniz ki, Azərbaycan yəni işi Qarabağla bitirməməlidir, digər ərazilərlə bağlı da proseslər başlatılmalıdır deyə. Təbiidir. Yəni burada həmin tarixi ədalət də bərpa olunmalıdır. Ermənilərin burada deməyə heç bir sözü yoxdur. Yəni tarixli baxımından yanaşanda, tutaq ki, Çar Rusiyasının dövründəki bu ərazilər tutaq ki, bu Qazax sultanlığının ərazisi, deyək ki, Nadir Şahın dövründə bilirsiniz də o məlum insidentlə bağlı eyni zamanda elə həmin Səfəvi dövlətinin, Nadir Şah dövlətinin tərkibinə daxil olan Kaxetiya vilayətinə verilmişdi. Yəni, bunlar hamısı Səfəvi dövlətinin, Nadir Şah dövlətinin tərkib hissələri idi. Oradan torpağını ora verərdi, buradan bura verə bilərdi. Yəni, orada Gürcüstana vermək ifadəsi yanlış ifadədir. Yəni, orada o da Nadir Şahın dövləti tərkib hissəsi idi. Sadəcə olaraq, inzibati baxımından bu ərazini Qacarların, Ziyadoğullarla mübahisələrinə görə Kaxetiya hakiminin ixtiyarına vermişdi. Sonra da 1801-ci ildə həmin ərazilər Rusiyanın tərkibinə daxil olanda o ərazilər də Kaxetiya ilə bir yerdə, Şərqi Gürcüstanla bir yerdə Rusiyanın tərkibinə daxil olmuş. Yəni, Azərbaycanın Rusiyanın tərkibinə daxil olan ilk ərazisi idi burayı. Yəni, tarixi Azərbaycan ərazisində. Yəni, tarixin baxımından sonra Rusiyanın tərkibində də, tutaq ki, Yelizavetpol, Gəncə quberniyasının Qazax qəzası yaradılmışdı. Və Qazax qəzasının ərazisinə də həmin bu torpaqların hamısı, yəni dediyimiz həmin ərazi, Qazax, Akstava, Tovuz, Borşalı, eyni zamanda Qazaxdan Göyçə gölünə qədər, Sevan gölünə qədər ərazilər, həmin o Dilicanlı, Cevan hamısı, Qazax qəzasının tərkibindədir. Yəni, Ermənistan deyilən bir şey yoxdur. Ermənilərin yaşadığı bir ərazi yoxdur orada.
Yani bu şekilde. Yani tarixin baxımından da bu Azərbaycan ərazisidir. Orada yaşayan əhalinin tərkibinə görə də ancaq Azərbaycanlılar yaşayırdı. Az miqdarda tutakın Yahudilər, Kürtlər yaşayırdı. Yani erməni elementi ümumiyyətcə yoxdur həmin ərazidə. Yani bax bu şəkildə eyni zamanda Sovet dövründə də xəritələrlə bağışlanır ki, qanunlu şəkildə Ermənistanın da özünün razılığını bu Azərbaycan ərazisi hesab olunur. Ona görə də bunların üzərində Azərbaycan ciddi şəkildə dayanmalıdır və ləngimədən həmin ərazidən kəndlərin Azərbaycan qaytarılmasını təmin etməlidir. Baxmayaraq ki, Ermənistanda hay-küy salırlar, yəni istər qanunun tərəfindən bunların hay-küy salmağa yeri yoxdur, istər güc faktoru cəhətdən Azərbaycan müharibədə qalib gəlibdir, Ermənistan olsun darmadağın eləyibdir. O baxımdan da bunların deməyə bir sözü yoxdur. İstər deyək ki, beynəlxalq hüquq baxımından da deməyə bir sözləri yoxdur. Beynəlxalq təşkilatların da nizam naməsinə tam şəkildə uyğundur ki, bu ərazilər Azərbaycan ərazisidir və Azərbaycana qaytarılmalıdır. Yəni dediyim çətinlik ondan ibarətdir ki, deməli, o 4 tənə kənd, Qazağın Ermənistan olan hissəsində olan kəndlər, deyək ki, aşağı Əskiparadır, Xeyrimlidir, Qızılhacılıdır, Bağanis ayrımdır. Bunlar Qazax rayonunun birbaşa içərisindədir inzibati cəhətdən. Amma o 3 tənə dediyimiz kənd anklav vəziyyətindədir. Ermənilərin yəqin məsələnin uzatmaqda məqsədi odur ki, o anklav vəziyyətində olan kəndlərin üzərindən Azərbaycan keçsin və yaxud hansısa bir siyasi alver predmetinə çevrilsin. O da qətiyyən mümkün deyil və orada da məsafə çox qısadır. Mən isə bilirəm ki, Azərbaycan tərəfi həm o kəndlərin, həm də anklav vəziyyətində olan Baxudarlı, Sofulu, Yuxarı Əskivara kəndlərinin geri qaytarılmasını təkid etməlidir. Eyni zamanda anklav vəziyyətindən çıxartmalıdır. Yenə deyir orada 2 kilometr ola ya olmaya. Yəni xəritədə də baxsan təxminən 2-3 kilometr ola ya olmaya avtomobil yoludur. O ərazi ilə bir yerdə Azərbaycan qaytarılmalıdır. Mən düşünürəm ki, Azərbaycan tərəfi məntiqlə düşünürəm ki, bu günlər ola bilər ki, danışıqlarda bu məsələni də qoyur ki, həmin kəndlər anklav vəziyyətindən çıxarılmalıdır. Bu Ermənistanın özünə də, ermənilərin özünə də müəyyən qədər sərf edəcək ki, yəni Azərbaycan həmin yolla həmin kəndlərə gedir gəlirsə, ətrafındakı ermənilər özlərini rahat hiss eləməyəcəklər ən azından. Yəni ondansa həmin ərazilər Azərbaycana birləşdirilməsi mən isə bilirəm ki, daha məntiqlidir və danışıqlarda Azərbaycan məsələni qoymalıdır.